videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Şairə Nazilə Səfərli, meyxanaçı Ağakərim Novruzovun oğlu Kamil Novruzovun ondan hüquq mühafizə orqanlarına şikayet etməsinə münasibət bildirib. Nazilə Səfərli Telegraf.com-a açıqlamasında səsləndirdiyi fikirlərin meyxanaçının oğluna aid olmadığını deyib. Stat. Hansı böhtana görə hüquq mühafizə orqanlarına şikayet edib? Kim haqqında yazmışam ki, psixotrop dərmanlar vurulub? Meyxanaçı Kərimin oğlunun adı nədir? Mənim Instagramda paylaşdığım açıqlamada nə yazılıb? Bu niyə özünə götürüb ki? Mən açıqlamamda səhqədə deyə yazmışam. Səhqədə şəxsiyyət vəsiqəsində qeyd edilibsə, şikayet edə bilər. Problem yoxdur. Qanun var, dövlət var. Qapıya getmişəm, göz qabağındadır. Başqa nə deyə bilərəm? Bəlkə paylaşımım onun həyatı ilə uzlaşıb və ona görə təsir edib. Amma mən onun adının Kamil olduğunu indi eşidirəm. Statın sonu. Qeyd edək ki, şairə Nazilə Səfərli yataq xəstəsi olan meyxanaçı Ağakərim Novruzovun evinə gedib. Meyxanaçının oğlu Kamil Novruzov şairəni atasının yanına buraxmayıb. Nazilə Səfərli adı çəkmədən sosial şəbəkədə paylaşım edərək meyxanaçının oğlunu atasına psixotrop iğnələri vurdurduğunu və Ağakərim Novruzovdan xəbərsiz bağını 150 minə satdığını iddia edib. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.